Hər vaxtınız xeyir olsun. STV Xəbərin saat 13:00 olan buraxılışını təqdim edirik. Beyin bütün orqan və sistemləri idarə edir. Bundandır ki, beyində olan xəstəliklər birbaşa bütün orqan və idarə sisteminə təsir edir. İnsan sinir sistemində baş verən pozuntu və xəstəliklərə qarşı gərək laqeydlik nümayiş etdirməsin. Belə ki, ciddi xəstəlik adi yorğunluqla səhv salınmamalıdır. Bəs hansı simptomlar və ağrılar nevroloji xəstəliyin əlamətləridir? Gəlin birlikdə izləyək. Gərgin iş saatı, yorğunluq, yuxusuzluq bir çox insanlarda əsəb sinir sisteminin gərilməsinə səbəb olur. Bir çox hallarda bu insanlarda ürək getmə və ya sinir ağrıları yaranır. Ağrılar müxtəlif nahiyələrdə olsa da mütəxəssislər bildirir ki, bu kimi halların başlıca səbəbi nevroloji problemlərdir. Lakin təəssüflər olsun ki, əksər insanlar bunu nevroloji problemlə bağlı olduğunu gec bilir və ya qəbullanmaq istəmir. Səbəbi bilinməyən uzun müddətli baş ağrılar varsa, mütləq nevroloqa müraciət edilməlidir. Biz indi hal-hazırda elə bir yüksək ritmli həyat sürürük ki, hamımız kompüter əsrində yaşayırıq və həyat və iş rejimimiz olduqca intensivdir, sürətlidir və ona görə bu bir çox hallarda səbəb olur gərginliyə, ajitasiyaya, qorxu, həyəcan hisslərinə, yuxusuzluğa və s. kimi baş ağrılarına, baş gicələnmələrə və bu kimi simptomlar, əgər biz cavan yaş nəsildən danışırıq, bu baş ağrısı, baş gicəllənmə, nəfəs çatışmamazlığı, əsəbilik, həyəcan, ağlağanlılıq, aqressivlik kimi şikayətlər ola bilər. Təəssüflər olsun ki, günümüzdə hələ də bu kimi xəstəlikləri ciddiyə almayıb da, adi əsəb sakitləşdirici dərmanlardan və ya ağrı kəsicilərdən istifadə edən insanların da sayı az deyil. Və ya sinir ağrısıdır, keçib gedər deyib yola verən insanlar bilməlidir ki, sinir ağrısı deyilən bir diaqnoz təsdiqləmək üçün ilk növbədə həmin nahiyədə sinirin kompensasiyasını dəqiqləşdirmək lazımdır. Yəni, bütün ağrıları sinir ağrısı kimi qəbul etmək olmaz. Məsələn, kürək nahiyəsində olan ağrı adətən bir neçə səbəbdən baş verir. Bunun üçün ilk növbədə ağciyərin müayinəsi aparılmalıdır. Ağciyərdə hər hansı patologiyanın olub-olmadığı aydınlaşmalıdır. Düzgün olmayan, qeyri-korrekt doza seçilməsi olanda antidepresantlar və digər psixotrop dərmanlarda xüsusən, orada xüsusən rezistentlik yarana bilər və artıq pasientimiz həkimə, mütəxəssisə düşəndə artıq onu korreksiya etmək çətin olur. Hansısa dərmana artıq pasient reaksiya vermir və o dəyişilməli olur, daha ağır dərmanlar seçilməli olur. Ona görə çox tövsiyə edirik ki, ən həfif, ən zəif bir şikayət olduqda ilk olaraq nevroloqa müraciət etsinlər ki, düzgün, ən zəif, ən az təhlükəli dərmandan başlayaq. Qeyd edək ki, nevroloji xəstəliklər zamanı əsas diqqət edilməli məqam yuxu sisteminin qaydasında olmasıdır. Yuxu davranış pozuntusu Parkinson xəstəliyi, demnisiya kimi xəstəliklərin ilkin göstəricisi ola bilər. Adətən bu yuxu pozulması Parkinson xəstəliyindən 10-15 il əvvəl yaranır. Nevroloqlar bildirir ki, xəstəliyin əsas səbəbi müxtəlif olsa da, sonradan baş verə biləcək ağırlaşmaları da aradan qaldıra bilərik və xəstəliyin simptomlarının geriyə inkişafına köməklik edə bilərik. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Və maraqlı bir xəbəri diqqətinizə çatdıraq. Hindistan sakini dünyada ən çox dişə sahib qadın kimi qəbul edilərək bu xüsusiyyəti sayəsində Ginnesin rekordlar kitabına düşüb. Dünya rekordunu 26 yaşlı hindistanlı Kalpana qırıb, belə ki, onun 38 dişi var ki, bu da əksər insanlardan 6 diş daha çoxdur. Vay o gündən ki, həmin qadın kimsə dişləsin. Onun alt çənəsində əlavə 4 diş, yuxarı çənəsində isə əlavə 2 dişi var. Qızın ağzında əlavə dişlər onun gənc yaşlarından çıxmağa başlayıb. Bu proses ona heç bir ağrı verməsə də, valideynləri qızının həkimə müraciət etməsini və əlavə dişlərin çıxardılmasını tövsiyə ediblər. Lakin bu prosedurdan qorxduğu üçün qız dişlərini saxlamağa qərar verib. Kalpananın sözlərinə görə onun əlavə dişləri ağırmasa da yemək yiyərkən onu narahat edirlər. Öz növbəsində rekordçunu diş həkimləri qeyd edirlər ki, bu son həd deyil, çünki qadın gələcəkdə daha 2 diş çıxaracaq.
Guinness'in rekordlar kitabına düştüğüm için xoşbəxtdən bu hayatımın en esas nailiyyətidir deyə Kalpana bildirib. Kişiler arasında analoji rekord Kanadalı Evano'ya məxsusdur. Onun 41 dişi var. Tibdə əlavə dişlerin olması və ya əlavə dişlerin çıxması məsələsi var. Statistikaya görə dünya əhalisinin 3,8%-nin bir və ya bir neçə əlavə dişleri var. Bu məsələnin dəqiq səbəbi bilinməsə də dişlərin formalaşması prosesinin pozulmasının nəticəsi olduğu hesab olunur. Ayaqlarda və əllərdə yuxarıya doğru yayılmaqda olan uyuşma, keyləşmə, ani, kəskin ağrılar, dondurucu və ya yandırıcı ağrı da ola bilər bu. Toxunuşa da həddindən artıq həssaslıq olur. Bax, bütün bunlar nəyin səbəbləridir, hansı xəstəliklərdə olur? Neyropatiya deyilir. Neyropatiyanın digər əlamətlərini gəlin birlikdə izləyək. Şəkər xəstələrində sıx rast gəlinən diabetik nevropatiya sinirlərin zədələnməsi ilə nəticələnir. Bu isə öz növbəsində aşağı ətraflarda hissiyyat itirilməsi, sağalmayan diabetik yaraların əmələ gəlməsinə səbəb olur. Xəstəlik səbəbilə ayaqlarda ağrı, yanma hissi, qan dövranı və sinir keçiciliyinin pozulması halları yaşanır. Aşağı ətraflarda hissiyyat öldükcə xəstə zədə, travma, yara, suluq, xora kimi ağrılar hiss etmir və hətta ayağı harasa toxunub yansa belə həmin ayaqda hissiyyat olmur. STV xəbərə müsahibəsi zamanı həkim alqoloq Gülistan Bayramova bildirdi ki, bu kimi hallar xəstənin günlük həyatına və həyat keyfiyyatının aşağı düşməsinə səbəb olur. Neyropatik ağrılar dünyada geniş yayılmış ağrı növlərindən biridir və neyropatik ağrının başta gələn səbəblərindən biri diabetik neyropatiyadır. Və diabetik neyropatiya bəzən çox şiddətli halda qarşımıza çıxa bilər və xəstənin həyat keyfiyyətini aşağı salır. Bu da ayaqlarda nə ilə özünü bir üzə verir? Daha çox ayaqda qarışqa gəzmə, keyləşmə, iynə batma kimi ağrı hissləri ilə özünü bir üzə verir. Uzun müddətli və kontrolsuz diabetli xəstələrdə, kontrolu zəif olan xəstələrdə diabetik neyropatiyanın rast gəlmə ehtimalı daha yüksəkdir. Diabetik neyropatiyanın alqologiyada müalicə üsulları mövcuddur. Bunlar normalda konservativ müalicəyə tabi olmayan xəstələrdə və ya konservativ müalicədən imtina edən xəstələrdə biz alqologiyada buna yəni alqolojik müdaxilələrlə diabetik neyropatiyanın simptomlarını azalda bilərik. Həkimin sözlərinə görə nevropatiyanın yaranmasının əsas səbəbi diabet xəstəliyi göstərilsə də digər xəstəliklər də nevropatiyanın yaranmasına səbəb olur. Bundan əlavə nevropatik ağrı adətən tək bir xəstəlikdən qaynaqlanmır. Hətta bu dağınıq sklerozun simptomları insultdan sonra və ya yol qazasında onurğa beynin zədələnməsi səbəbindən də baş verə bilər. Nevropatik ağrıların ən çox görülən səbəbi periferik sinir xəstəlikləri olsa da metabolik pozuntular, müxtəlif infeksiyalar, toksinlər, xərçənglər, irsi iltihab və bilinməyən yeni idiopatik amillərdir. Xəstəliyin müalicəsi isə insandan insana dəyişir. Səbəblərdən biri diabetdir. Digər səbəbləri də mövcuddur neyropatiyanın. Adi, məsələn, ateroskleroz belə neyropatiya yarada bilər. Yəni, qan dövran pozulması özü də neyropatiya yarada bilər. Diabetik neyropatiya vaxtında istər dərman, istər fərqli üsullarla müalicə edilmədiyində qalıcı olaraq bəzi hisslərin ayaqda itməsinə gətirib çıxardır. Hissiyatın itməsi də zamanla ayaqda fərqli, yəni ayaqların məsələn və ya əllərin və ya fərq etməz dəri əzələ zədələnmələrinə, hissiyatın itməsinə diabetik ayağa gətirib çıxarda bilər. Qeyd edək ki, diabetli xəstələr ayaq qulluğuna, ayaqların təmizliyinə, dərisinin yumuşaqlığına xüsusilə əməl etməlidir. Xırda narahatlıq halında belə müayinədən keçməkdə fayda var. Deyilən qaydalara əməl edilmədikdə və həmin xəstədə diabetik nevropatiya yarandıqda, gələcəkdə ayağının hətta həyatının itirilməsi halları yaşana bilər. Böyük Britaniyanın Milli Səhiyyə Xidməti sağlam qidalanmaq üçün The It Will Quiet adlı bələdçi hazırlayıb. Bu bələdçi insanları düzgün qidalanmanın sağlamlıq faydaları haqqında məlumatlandırmaq məqsədi daşıyır. Təlimatlara əsasən gündə 5 porsiya meyvə və tərəvəz yemək, karbohidrat, şəkər, yağ və duz qəbulunu azaltmaq lazımdır. Bundan əlavə mütəxəssislər kalbasa, sosis və şirin qazlı içkilərdən imtina edərək su, qoz, fındıq və tam buğda məhsullarına üstünlük verməyə məsləhət görürlər. Alimlər bu tövsiyələrə əməl olunmasının insan
insan ömrünün uzunluğuna və sağlamlığına necə təsir edəcəyini öyrənməyə çalışıblar. Bunun üçün onlar yemək vərdişləri haqqında danışan 4667 və 354 orta yaşlı könüllünün iştirakı ilə araşdırma aparıblar. Elm adamları daha sonra subyektlərin sağlamlıq vəziyyəti haqqında məlumat toplayıblar. Sorğu bitəndən sonra alimlər hansı iştirakçıların hansı yaşda öldüyünü qeyd ediblər. Məlum olub ki, çox emal olunmuş ət, unlu məmulatları yiyən və tez-tez şəkərli qazlı içkilər içən insanlar daha sağlam pəhriz saxlayanlara nisbətən az yaşayırlar. Alimlər müəyyən ediblər ki, The It Will Quieten tövsiyə etdiyi qoz, fındıq, tam buğda meyvə və paxlalı yemək ömrü uzadır. Tədqiqatçılar deyirlər ki, yemək vərdişlərindəki kiçik müsbət dəyişikliklər belə ömrün bir neçə il uzanmasına səbəb ola bilər. Onlar həmçinin The It Will Quieten bütün tələblərinə əməl edilən halda ömrünüzün 8 il uzanacağını iddia edirlər. Mən sizə deyəcəm ki, o bələdçini alıb yanınızı saxladığınıza ya həkim bir xanımla evlənin və yaxud da ki, səhiyyə TV-ni izləyin. Çünki biz gün ərzində sağlam qidalanma haqqında kifayət qədər məlumatlar veririk. Əslində, bildiyimiz doğrulardır. Sadəcə olaraq, bir azacıq özümüzü, iradəmizi tərbiyə eləyə bilsək, biz də sağlam qidalanırıq və ömrümüzü uzatmış olarıq. Saat 17-də yenidən görüşmə ümidilə özünüzə yaxşı baxın.